İmişlidə əmək yarmarkası keçirilib. Rayon Məşğulluq Mərkəzinin təşkil etdiyi yarmarkaya 15 idarə və müəssisə üzrə vakant yerlər təqdim edilib. 13 dövlət müəssisəsi üzrə 415, 2 qeyri-dövlət təşkilatı üzrə 40 vakant iş yeri təklif edilib. Vakant iş yerləri hesabına sosial müdafiə ehtiyacı olan 3 nəfər kvota üzrə, 56 nəfər vətəndaş isə işə göndəriş məktubu üzrə təqdim olunur. Su idarəsində. Mən müraciət elədim, idarəsində müraciət elədim, əməkdaşlarla danışdıq və bir həftə 10 gün ərzində mənə dedilər ki, yəni sizdən əlaqə saxlayacaq. Tabloda qeyd olunan vakant iş yerlərinə göndəriş təyin olunur. Neçə nəfərin işlə təmin olunması, yəni bir həftə ərzində, bir neçə gün ərzində elektron qayda müəyyən olunacaq.